3 раз, БМД 3 2, БМД 3 3 və Ukrayna silahlı qüvvələrinin işğalçı Rusiya ordusuna məxsus pusquya salınmış növbəti hərbi kolonunun görüntüləri yayımlanıb. Həmin görüntüləri sizə təqdim edirik. BMD 3 1 BMD 3 2 BMD 3 3 BH 4 BH 5 BH 6 О, BH 7 BH 7 Выше, мотолыга 1, мотолыга 2 Мишка 1 БТР командно-штабный и БМП 2 БМП 2 еще одна БМДшка, БМД 8, 2 мотолыги, 1 танк, 1 кушетка и 1 БМП 2.